Qum, deniz ve çimerlik. Yay fəslinin ən sevilən istirahət məkanlarındandır. Amma bəzən istirahət edərkən təhlükəsizlik qaydalarına əməl olunmaması bədbəxt hadisələrə səbəb olur. Dənizdə hər hansısa bir vətəndaş boğulma təhlükəsi ilə üzləşərsə, bu zaman Fövqəladə Hallar Nazirliyinin kiçik həcmli gəmilərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin əməkdaşları təhlükəni aradan qaldırmağa və yerindəcə tədbir görməyə hazırdırlar. Diqqət patrula, diqqət patrula. Çimərli ərazisindən təqribən 200 metr sola boğulma təhlükəsi özləşən şəxs var. Aydındır, qəbul etdi. Az əvvəl boğulma təhlükəsi yaşayan vətəndaş Fövqəladə Hallar Nazirliyinin xilas edicilər tərəfindən əvvəlcə sudan çıxarıldı və uzun müddət oksigensiz qaldığı üçün vətəndaşa indi yerindəcə tibbi xidmət göstərilir. Sularda təhlükəsizliyi mühafizəsi üçün xilas edici qruplar yay mövsümündə səhər saat 9-dan axşam saat 8-ə kimi xidmət göstərirlər. Müşahidə həm suda, həm də quruda aparılır. Bizim sahil boyu əməkdaşlarımız da güclənmiş şeyimlə çalışırlar. Sahil boyu onlar növbə çəkirlər 2 saatdan bir növbəni dəyişməklə və eyni zamanda bizim motorçu, sikançı və matros xilasiyyələrimiz də qayıqda növbə çəkirlər. Bizim əməkdaşlarımız, hər bir əməkdaş həkmə qədər yardımı bilməlidir və yüksək səviyyədə də bilirlər. Həkmə qədər yardım göstərilir və həkim bir qadası gəlindən sonra artıq biz onları zərər çəkən həkimlərə təhvil veririk. Statistikalara əsasən, bu il boğulma təhlükəsi ilə üzləşən 46 nəfər xilas edilib. Onlardan 20-si iyun ayının 15-dən, yəni çimərlik mövsümü başlandığı vaxtdan sonraki dövrə təsadüf edir. İl ərzində mütəmadi olaraq səhiyyə və təhsil ocaqlarında, həmçinin kütləvi informasiya vasitələri ilə maarifləndirmə işləri aparılır. Belə ki, ərazidə həmçinin maarifləndirmə lövhələri yerləşdirilərək vətəndaşlara aidiyyəti üzrə xəbərdarlıq olunur. Həmçinin üzmə sərhədlərini məhdudlaşdıran nişanlar yerləşdirilərək 1,75 metr məsafədə müəyyən edilir. Həmin nişanları üzüb dənizə doğru keçmək qadağan olur. Fövqəladə Hallar Nazirliyinin kiçik həcmli gəmilərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin ölkə ərazisində 44 sularda xilas etmə məntəqəsi fəaliyyət göstərir. Onlardan 23-ü Bakı şəhəri və Abşeron yarımadasının payına düşür. Niftullah Məmmədli, Xalid Əliyev, Rauf Məmmədov, Tahir Hüseyni, ASTV Xəbər.